Ötən gün 1 manatlıq əskinaza tüpürərək ödəniş terminalına daxil edən gəncin hərəkəti ictimaiyyətdə ciddi rezonans doğurdu. Dövlət atributuna qarşı hörmətsizlik və iyrənç hərəkət edən Gəray İskəndərli adlı gənc sosial şəbəkələrdə sərt tənqid edilib. Hətta onun məsuliyyətə cəlb olunması üçün çağırış edilmişdi. Təəccüb doğuran məqamsa sözü gedən gəncin sabiq ombudsman Elmira Süleymanovanın qardaşı nəvəsi olmasıdır. Məsələ ilə bağlı eksklüziv olaraq APATV-yə danışan ictimai xadim sabiq ombudsman Elmira Süleymanova faktı təsdiqləyib. O bir səhvdir. Özləri sonra zəng elədilər ki, bağışlayın sizin nədir. Amma ki, bir uşaq var da oradan da uzaq qohumumuz da olsa, bu bir həqiqəti. İndi ona zəng eləyirəm ki, bu necə oldu axı? O tərbiyəli uşaqdır, o savadlı uşaqdır. Tələbədir. Bu nədir bu? Nə törətmisə? Deyir, vallahi mən onu etmişim. Üfürdüm mənə nə? Uşaq ki, uşaq ki. Yəni, yaxın qohumunuz deyil, sadəcə qohumunuz? Yox, yox. Yaxın qohumun deyəndə mən qardaşımın nəvəsidir. Bir qədər yaxın qohumdur. Amma mən həyatım belə qurulub ki, həmişə məşğulam, həmişə heç kəslə görüşməyə vaxtam yoxdur. Əziz xələf nəvələrim, nəticələrimlə də görüşməyə. Biz ən çox telefonla ünsiyyətdə oluruq. Mən həmişə onun xoş sözünü işitmişim, tam səmimi deyirəm. Yəni, özü etiraf etdi ki, olubmu, yoxsa olmayıb? Yox, olub, necə yəni, olub, amma ki, bu şəkildə olmayıb, bu şəkildə olmayıb, deyir ki, elə ki, yazırlar, deyir, mən üfürdüm ona, deyirəm ki, o uşaqlıqdır, axmaqlıqdır, uşaqlıqdır. Təşəkkür edirəm. Sağ olun, özü də üzr istəyib, özü də nə edibsə. Amma ki, axmaq uşaqdır, deyir, yəni ki, tərbiyəli, ağlı, yaxşı oxuyan, xətadır da, şeytan işidir. Məsələyə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimai Əlaqələr Şöbəsinin rəisi Elşad Acıyev də münasibət bildirib. Stat, pul nişanına hörmətsizlik edən şəxs müəyyən olunaraq polis orqanına çağırılıb. Paytaxt sakini Gəray İskəndərovla profilaktik söhbət aparılmaqla bu əməlin negativ hərəkət olması onun diqqətinə çatdırılıb. O, bu əməlindən peşman olduğunu bildirib. Sosial şəbəkələrdə yayılan həmin görüntülərə görə üzrxahlıq edib deyə Elşad Hacıyev qeyd edib.